Erməni politoloq Qarib Keryan mətbuatı açıqlamasında qeyd edib ki, Qarabağ üzrə danışıqların əsas moderatoru rolu uğrunda Rusiya ilə Qərb indiki halda Amerika Birləşmiş Ştatları arasında şiddətli rəqabət gedir. Yaxın keçmişdə Avropa Birliyinin də fəallığı nəzərə çarpır. Güclərin hər biri Ermənistan və Azərbaycan arasında sülh müqaviləsinin onun himayəsi altında imzalanmasını təmin etməyə çalışır. Çünki bu, Cənubi Qafqazda gücün mövqeyini möhkəmləndirəcək. Qarib Keryan bildirib ki, Qərb Rusiyanın Cənubi Qafqazdakı təsirini ləğv etmək istəyir və əgər onun himayəsi altında sazişin imzalanmasına nail ola bilsə, o zaman Rusiya sülh məramlarının Qarabağdan çıxarılması qaçılmazdır. Bunun ardınca Qərb tərəfdaşları Ermənistanın rəhbərliyini ilkin saylı Rusiya bazasının Ermənistandan çıxarılmasını tələb edə bilərlər. Regionda diplomatik qarşı durmanın bütün məqamı budur. Keryanın sözlərinə görə İrəvan və Bakının konsensusa gələ bilmədiyi əsas məqamlar Qarabağın taleyi, sərhədin delimitasiyası və demarkasiyası, blokun açılacağı halda marşrutların işləməsi ilə bağlıdır. Amerika Birləşmiş Ştatları Dövlət Departamentinin nümayəndəsinin içkin bəyanatlarından anlaşılmır ki, hansı məqamlarda tərəflərin mövqelərini yaxınlaşdırma mümkün olub. Çox güman ki, bu cür nikbinlik və pafos yalnız təbliğat xarakteri daşıyır.